yeməklərimiz Emri çikləndirdi. Dirəm nədir bu? Ana sən neyləmisən? Ne olup onu? Öldüm işte ne benim başı karabdı. Ne oldu sen dizi? Sana kimden ömer dizileri kızı yüzlerinden. Abi biz kişi kimi söhbet edilmişti. Bu ne hareket ettim ben karşıya sen ha? Hele onu diyelim de ha. Kişi arkada söz danışmaz. Ne var sözün düzün diğer. Ne oldu yüzleşen de sen de şey aktarsın girmeye. Ve sizin için demem sen üstü ve şer atırlar. Aa, Reyhan, yok iyi, ben öyle şey demeyi istememişim. Aa, kızın altına demediğin şey kalmadı ya. Şola, ben bir... Nedir sözün düzü ben? Ben ne demek istiyordun? Şola, benim işim var. Gidelim sonra danışalım, onlar. Aa, buraya gel. Ha. Hadi, yan kez kızlar üzülür size. Yoksa sana bütün mehlede bir abur edeceğim. Reyhan, özür istedim. Gayet eylemişim, bağışla. Senin hakkında gereğiyle şey demezdim. Benim safımdır. Şimdi o adamların kim olduğunu bana diyeceksin. Her şeyi diyeceğim. Ama bir şartla. Ne kadar istiyorsun? Can istiyorum. Ben öldürmeyi seni. Ben olmaz diyorum. Ayak mı? Ben seni öldürmeyi isteseydim çoktan sana babasını düşmüştü. Bunu ona göre elememişim ki. Sen ona lazım olacaksın. Takşın dursun. Lazım. Ağlayacağım. Dökedik. Dökedik. Bildiklerimi. Dedi. Sabit olacak. Ferit. Sen bunu demezsen de onsuz da ben kimden söyleneceğim? Ama sen benim vaktimi alırsın. Ben de vaktimi alanda ben asablaşırım. Asablaşanda da bilirsen de elimden hata çıkabilir. Aldırma beni. Aldırma.
Yaxşı, özünə lan. İndi işidən elə bilər ki, mən adam öldürənəm burada. Söz ver. Hər şeyi deyəcəm. Sənə. Sənə söz ver. Söz ver. Fərid! Şart istəyir əmə, dur ayaqa! Dur ayaqa dedim sənə! Fərid! Sənin ağzımı payın verəcəm. Sən nə qələmsən? Sən xəstəsən! Sən vicdansızsan! Nə olub? Soruşursan da nə olub? Nə vaxta qədər belə eləyəcəksən? Nə vaxta qədər bizim başımızı yerə soxacaqsan? Ha, qız, nə eləmişəm? Nə olub? Xəstəsən sən? Bilmirsən, nə eləmişəm? Mən də axmaq kimi gittim. Röntgenlə danışdım hər şeyi. Utanmırsan sən. Nəyini? Kim nə deyib sənə? Niyə mən bir dəfə inanmırsan sən? Al, oxu mesajları, hamısı yalandı. Al, oxu, oxu. Bir sənə var, nə eləmişəm, yaxşı eləmişəm, əcəb eləmişəm. Sən başa düşürsən, Röyanın heç nədən xəbəri yoxdur. Nə eləyim, ha, mənim başqa vənətim yox idi, ha? Nə eləyim? Nəyə variantın yox? Bir nəfər mənə cavab verəcək. Bura gəl, görün. Heç nə? Hə, nə olur? İtirdi üstü məni, ona qorxdum. Uff, sən çoxdan üstü və it hürümüş kimi davranırsan. Faiq sənin tipin olmasa da, hə dedin, sonra da atqaz elədin. Səhərdən də Atova demirsən ki, vacib sənlə danışmalıyıq, axşam devi ağlaya-ağlaya gəlirsən. Nə olur, nə məsələdir, hə? Danış görüm. Elə danışsan ki, mamilə, özüm-özümdən şübhələnirəm. Heç nə yoxdur. Faiqə əvvəlcə tanımaq istədim, maraqlı gəldi, sonra gördüm tipim deyil də. Burada nə var axı? Reyhan, Atonla danışmalı olduğun məsələ nədir? Kimsə xətirvə deyib, sən də bizə demirsən, düz deyil? Yapılə, nə olub? Elman! Nə olub? Nə bilim, nə olub? Elma, nə olub? İşte... Səhərdən işləməmişəm yəqin. Ona görə əsirəm. Könlünün xoşladığı yemək olanda nə olar da, Elma? Gələ yiyərdün də. Gələ sənin üçün bir keçirək hazırlayım, hə, canım? Biraz o zaman gəlir. Qızım, Atonla danışmalı olduğun məsələ nədir? Danış. Aton səhərdən narahatdır. Ha, qızım, nə demək istəyirdin mənə? Nə deyəcəkdin?
Papilo fikirleşirdim ki Könülgül bizim eve gelseler, burada yaşasalar. Necə olar? Yox. Yox, yox, yox. Yox, yox, yaxşı olmaz, yox. Düz olmaz. Nə bilim, darıxıram deyə pis olmam. Hayır, belə olmaz. Sən çörək yeməsən, düzəlməyəcəksən. Gidək sənin üçün aşağıda bir damcı yeməyi hazırlayayım, hə? Hə, sən get. Sən get hazır. Mən də gəlirəm. Yaxşı. Belə qadın deyə qavı yatırdır. Özü gəlib döşəməni sinir. Ay, qan salmır sənin kimi. Neyni, mütləni ağlayanda sənə baxır, belə dedim. Yazı qız neynəsin? Ramiz elə qışqırdı ki, o yetim də mənə sığınır da. Sən də yaman havalanmışsan, ha? Dünən bir, bugün iki. Nəli dəqiqədə bir o yetimin qəlbinə qırırsan? Ayana, sən də yetim deyib durma da. Dünən təkcə ona yox, hamıya əsəbləşmişdim mən. Abala, əsəbləşmişsən, neynək? Daha bizim hirsimizi onsuz niyə tökürsən? Hindi uşaq da bilməyib, əmrisinə zəng eləyib, ibək gətirdib. Hə, nə olsun? Mən heç kimdən heç nə istəməmişdim. Bu da mənim yaxşılığım. Əlimin duzu yoxdur ya. Mənim üstü mənə hirslərsən, bala. Yaxşı da bəsdir bu qədər gərginlik. Ver mənə, mən yaxşdıram. Özüm yaxşdıram. Ramiz, mən səndən təklikdə söhbət eləmək istəyirəm. Mən bir böyük kimi məsləhət görəm ki, bu söhbəti uzatmayaq. Nə lazım deyək, burada bağlayın, geçsin. Ramiz, mən danışmaq istəyirəm. Könül, mən çox yorğunam, yatmalıyam. Sən narahat olma, mən danışaram Ramizdən. Nə danışacaqdın? Hə? Elə bilirsən, Ramiz məni qoyub sənə inanacaq, doğma anasını qoyacaq, hə, qıraqda? Ala, töhtüyü yığışdır. Mən yoruldum. Elma!
Bəli. İmam mənim, salam. Sizi Fərid bəyə görə xəstəxanadan narahat edirik. Fərid? Nə olub ona? Heyf ki, qurtara bilmədi onu. Dünyasını dəyişdi. Xəstəxanaya yaxınlaşardı zəhmət olmasa. Nə məsələdir? Sən danışacaqsan. Nəyi? Fəridin kim olduğunu. Ha, başla. Nə olub ki? Başın sağ olsun. Dünyasını dəyişib. Ki gizlədəsən, özün tək həll edəsən. Əgər deməsən, özüm araşdıracam hər şeyi. Gəlmirsən. Hoş gördük. Əsmər xala evdədir, yumurta almağa gəlmişim. Evdədir, çağırım. Əsmər xala evdədir, amma sən burada deyirsən, deyəsənə. Nə olub sənə? Ofeliya. Mən deyəsən, bura aid deyiləm. Kimsə xətirvə deyil. Əsmər xalanı tanıya bilmirəm. Əmməm sevdiyim yeməyi gətirmişdi, onu tökdü evin ortasına. Hamıya da dedi ki, gör, mən elənmişəm. Mənə də sıxışdırır ki, Ramizə heç nə deməyim, yoxsa daha pis olacaq hər şey. Başımı itirmişəm, bilmirəm, neyiniyim. Ən birinci sakitləş, Ramizə də heç nə demə. Sakitləş. Ramizə heç nə deməsəm, Əsmər xala da belə eləməyə davam eləsə, nə olacaq? Yadındadır, biz səninlə keçən dəfə danışanda mən sənə danışmışdım. Şəfiqə xala mənim başıma nə oyunlar açıb. Amma onun da öz səbəbləri var idi, ümidi. Nə bilim, bəlkə Əsmər xalanın da kimsə xətrinə dəyib. Sən mənə demişdin, elçilikdə, nişanda nəsə pis bir şeylər baş vermişdi aralısında. Bəlkə o ürəyində qalıb. Əminin də yeməyi gətirməyini yəqin sıxışdırmayıb, ona görə elə edib. Sən fikir vermə, hörmətin saxla. Yaxşılığı elə, yavaş-yavaş hər şey keçib gedəcək. Narahat olma, yaxşı olacaq. Tək sən dediyin kimi olsun. Biz deyirdik ki, güya Ramizlə evlənəndən sonra atamın qatilini rahat-rahat axtara bilərik. O da nə axtarmaq, bircə dəqiqə oturmağa vaxtım yoxdur ilə ancaq iş çıxır. Heç nəyə bilmirik, dəl olacam axırda. Bayaqdan mən danışıram, sənə nə olub, nəsə kefin yoxdur elə bilir. İnanırsan, bizdə də aləm qarşıb bir-birinə. İş qururduq, bir mərdimazar çıxdı ortalığa, indi də təzminat ödəməliyik boş-boşuna. Nə söhbət edirsiniz burada belə şirin-şirin? Havadan, sudan danışırıq elə, elə belə. Oradan buradan yumurta götürməyə gəlmişəm almağa var. Əcəb eləmsən. Bir dəqiqə gözlə gətirirəm. Hmm.
Adilara. Bu indiden varyant tapa bilmir. Bəs kızın ürəyini necə alacaq? Sən bilərsən, röyə qaydacaq. Bəlkə də. Nə bilmə. Sən röyənin bacı kimisən? Ona başa sal ki, əgər fikrindən barışmaq keçirsə, qoy tez üzü verməsin. Bir də süründürsün kamranı. Hı? Deməli, Kamranın düzəlməsinə hələ də ümid var. Barışsalar yaxşı olacaq. Olmayacaq. Ata, qurbanım, çox ümid eləmə də. Kamran bizim hamımıza yalan danışıb. Nə var, sən bu evi Röyanın adına keçirtmişsən, o da belə bir oyun qurub. Bilirsən, əslində mən istəmirdim bunu sənə deyim. Mən sən xəstəliyivə görə çox narahatam, amma çox uzatmağın da mənası yoxdur axı. Əvvəl-axır biləcəksən də, sonra mən istəmirəm sən məhlədə biabır olasan atan. Kamran! Kamran! Ay, Zanata. Ne olub, yaxşısan? Yaxşı deyirəm. Mən də ürək də qoymamısan ki, deyim, ürəyim ağrıyım. Tüf sənin kimi şərəfsizin üzünə. Mən elə o vaxt səndən düz şübhələnmişdim. Ata, sən Dilariyə inanma. İnamı belə istəyərəkdən qazanmırlar, əməllə qazanırlar. Mənasını başa düşmədiyin sözləri danışma. Ata, qurban olum sənə. Əsəbləşmədən nə olar? Ata qədri bilən deməzdi heç. Deməzdi? Deməzdi, papağımı bir az da çox yerə soxardı. Arxamca bir az da çox söyərdilər, deyərdilər, gül bunun ata başına evində qeyrətsiz, şərəfsiz oğlu böyüdü. Mən kimə nə deyirəm? Mən kimə nə deyirəm? Ev qədri, ailə qədri bilən başqasının ailəsinin nəinki dağıdarı heç pəncərəsindən belə baxmaz. Sənin də evində bacım var da. Bəs qoxmursan ki, pəncərəsinə boylandıqların bir gün qapını təpi ilə açar? Ata, o iş kimi baş üçün deyil. Sən əsəbləşmə alın. Əlbi, çək! Çək əlbi həyatımdan, çək əlbi yaxamdan. Kirləndirmə məni. Ata, qurban olum deyirəm. Bax, qurban olum, əsəbləşmə. Bax, sən otur, mən sənin dərmanlarını gətirim. Amma sakitləş də, nə olar? Tərdi! Tərdi dərman atma! Malicə də qutardı! Mən dərman atmayacaq!
Git biletleri al. Bəs, Saadet necə olacaq? Sən biletləri al, Pərviz. Qalanı mənim idi. Bəlkə də mən onu öz maşınıma mindirib aparsaydım daha yaxşı olardı. Təcili yardımın gəlməyini gözləməzdim. Sən ən düzünü eləmişsən, Elik canım. Maşında ölsəydi nə inəyərdin, hə? Mika. Ay canım. Günahsız adam, öz günahsızlığını sübuta getirir. Erol, sen niye bu kadar böyle stres geçirtirsen ha? Yat bir adamın ötürü. Var. Ben Arif'ten sonra kalıp bende bu travma. Mənə elə gəlir ki, mən çox lazımsız adamım. Heç kəsə köməyim dəymir. Əllərimdən tutub məndən kömək istədi. Amma heç nə edə bilmədim onun üçün. Nə Arif üçün, nə bu cavan uşaq üçün. Ölümün əlindən qopara bilmədim onları. Yaxşı qardaş, sakitleş. Sən lazım olan elədin. Vüqar, Vüqar, mən təcili yardım gəlməmişdən qabaq, mən ilk yardımı göstərdim, amma... Eli, Eli, qurban olaram sənə. Özü bu qədər üzmə, nə olar? Xahiş eləyirəm. Onun da taliyyə qisməti bura qədər inmiş də canım. Bax, əlimizdə olmayan şeylərə görə pis olmağa dəyməz. Başa düşürsən? Gəlim səndən xəstəxanaya. Yəqin ki, polis da gələcək. İndi izahatı falan. Yanında olun. Yox, narahat olma. Biraz özümü toplayım, gedəcəm indi. Gedim, biraz üzümə su vurum. Get, get. Get, biraz özümə gəl. Həll-elədin məsələni. Hə, həll eləyib Vüqar. Narahat olma. İtin qurdun ağzına salırsan məni, itin qurdun! Neynədin? Yuma bildin onların ağızlarını, hə? Təzminatı ödəməyəm istəyirlər. Müşkən. Qurban olun, bu dəfə də mənə kömək elə. Bax, and içirəm ki, bir də səni zibilə salmayacaq. Nə kömək eləyim sənə, Sərdar? Nə kömək eləyim sənə? Sən başa düşürsən ki, məndə bir qəpi də olsun, yoxdur da. Yoxdur, pulum yoxdur. Elman mənim bütün alış-verişimin haqqı hesabını aparır. Başa düşürsən sən? Onda bu dəfə mən batdım. Bir də qardaşı Vülüsün görməyəcəksən. Bunun ancaq bir yolu var.
Niye gelmesin? Hemşe geldiğim işe gelmeyeceğim. Bundan sonra geleceğin işin yoktu. Kovuldun. Evvelce fikirleştim ki atamla danışın. O seni kovsun ama sonra düşündüm ki bu kadar hürmetli gönderilmeye layık değilsen. Özüm sakin danışın kov. Hiç size geçmez. İstediğin kadar kapımda gözleyebilirsin. Dayan. Dayan. Geçme. Sen daha kopsan da ben senden bir şey sürücün olacağım. Ya koymayacağım kimse senin hakkında nasıl danışsın. İnan ki buna hiç ihtiyacım yoktu. Senin kimileri sus aparıp sus getiririm. Sen yolunda ömür boyu sus kalma hazır. Sen, senin o dostun Kamran, niyəcə sizin kimiler? Aç susuz kalarsınız. Ama onun bunun kızının dalınca danışmadan kalabilmezsiniz. Adınızı kişi koymuşsunuz. Lan tutak ki ben nasıl sert oldum da. Ha? Lan tutak ki ben nasıl sert yolda gittim. Niye tutup elimden çekme yerine kuyunun dibine itelirsiniz? Niye? Çünkü çayxanada söhbət eləməyə söhbət olsun. Ha? Dırnaq arası kişiyənə biləsiz. Reyhan. Mən hər adamdan özür istəmirəm, bilirsən. Amma səndən özür istəyirəm. Böyük səhvdir. Bundan sonra heç bir mənası yoxdur özür istəməyin. Vaxtımı alırsan boş yerə. Mən düşünmədən hərəkət elədim, sən eləmə. Xahiş eləm, hər şeyin üstündən belə xətt çəkib getmə. Çox xahiş eləm, bağışlama. Əlim kimi gəl əmrimə, ey qadın, istərsən. Yolumu azmadan mən çatım sənə. Andını pozmadan and versən mənə. İşin mənə aid olan hissəsi qurtardı. Süper. Yaxşı, bəs uşağın? Fəritdən bir xəbər çıxmadı, ha? İt yiyəsin, yanına qaçıb deyəsən. Məsələn, xeyir xəbər gətirən adama oxşamırsan. Axır vaxtlar bəd xəbər olmuşam. Fərid gedib buralardan. Hə. Ara gedib, öyrənə bildiyin? Öyrəndim. İndi biz gedə bilməyəcəyimiz yerə. Fərid ölüb. Ofeliya, buyur kızım. Çok sağ ol. Hoş olsun. Sağ ol Fidan. Nazım eme, bu yemeğin meselesi necə olacak? Açtığım səhvəni bağlayayım. Bilmirəm. Hələ gözlədə, gözlə görək bu məhkəmənin axırı nə olur. Sərdar nə edir? Düz deyir Nazim. Bircə bu şərdən qutarsaydıq,
Onu da işimize başlayabilirdik. Bəli. Aha. Ha? Ha, çox sağ olun, sağ olun. Sağ olun, minnətdarım. Sağ olun. Nə oldu, kimsən gələmişdin Nazım əmi? Nəsə şad xəbər var? Zəhərlənən adam ərzəsini geri götürüb. Daha bizdən şikayətçi deyil. Min şükür. Sen hala da. Seni işe geri kaytarmak için bir şartım var. Bayaq elə bilmə ki, gözümdən qaçdı. Nə deyirsiniz, başa düşmədim. O Feliyə bülbül kimi ötməyəvi deyirəm. Bax, deyirəm sənə, əgər eşidib biləm ki, evin sirrini kiməsə danışmısan, axşamkidən bətər ətmər görəcəksən qabağında. Eşiddi... Kamran yoxdur evdə. Təzə işə düzəlib? Yox. Ha, salam Şamil əmi. Necə hiss edirsiniz özünüzü? Yaxşı olmağa imkan verir ki. Nəsə olun? Röya, biz yenə aldanmışıq. Qızım. Sən həyatını bu qədər körlədiyimizə görə bizi bağışlar. Niyə belə deyirsiniz ki? Kəmran yenə afir istəyəliyib. Elədiklərinə görə peşman olub, gəlib səndən üzr istəməyi. Bunların hamısı, hamısı yalandı. Thank you.